Öz kimliğini dərk edə bilseydi hər insan, qoymazdı gedə ömrünü birdəm hədər insan. Yox şübhə ki, dünyada mələk tək uzalardı, öz nəfsini ram eyləyə bilseydi gər insan. Dünya malı, dövlət qəmi ariflərə yatdır, çünki özünü ədl ilə daim bəzər insan. Nə rütbə, nə mənsəb səni xoşbəxt edə bilməz, imani olanlardır fəqət bəxtəvər insan. Sidqi ilə, məhəbbətlə yapış haqqın ipindən, gəl qeyrətə, al haqqını, göstər hünər insan. Keçmiş neçə mənzil bu fəna mülkünə gəlmiş, buradan da bəqa mülkünə eylər səfər insan.